Türkiyə Qəzza zolağında həyata keçirilən hərbi əməliyyatla əlaqədar İsraillə bütün ticarəti dayandırıb. Türkiyə Ticarət Nazirliyinin yaydığı bəyanatda deyilir ki, dövlət səviyyəsində qəbul edilmiş tədbirlərin ikinci mərhələsi başlayıb. İsraillə əlaqəli bütün məhsulları əhatə edən ixrac-idxal əməliyyatları dayandırılır. Qeyd olunur ki, məhdudiyyətlər İsrail Qəzzaya davamlı və yetərli humanitar yardımının çatdırılmasını təmin etməyənə qədər qüvvədə qalacaq. Xatırladaq ki, aprelin əvvəlində rəsmi Ankara İsrailə 54 kateqoriyadan olan məhsulların ixracını məhdudlaşdırmışdı.